Məlum olduğu kimi dünyanın bir çox ölkələrində koronavirus yayılıb və buna qarşı mübarizə aparılır. Azərbaycanda da bu xəstəlik aşkar olduğuna görə qorunmaq tövsiyə olunur. Bəzi tövsiyələr olunub və biz də əziz dindarlarımıza bu tövsiyələri çatdırırıq. Birinci tövsiyə budur ki, bu sahənin mütəxəssislərinin göstərişlərinə əməl olunsun. Çalışaq mütəxəssislərin dediyi tövsiyələrə əməl eləyək. Bu virusun qarşısını almaq üçün verilən tövsiyələrə əməl eləmək bizim hər birimizin vəzifəsidir. Təmizliyə riayət eləyək və bu xəstəliyə aludə olmağın qarşısını alaq. Hər bir şey ki, cəmiyyətin salamat qalmasına kömək eləyəcək, bu xəstəliyin aradan getməsinə kömək eləyəcək, hər bir əməl bir həsənə kimi bizim əməlnaməmizə yazılacaq. Hər bir bu xəstəliyin aradan getməsi üçün olunan əməl bir xeyir əməldir. Növbəti tövsiyə ki, çox mühümdür. O da dua barəsindədir. Təvəssül, dua eləmək və Allahdan kömək istəməliyik. Bu bəlanın bizim cəmiyyətimizdən və dünyadan uzaq olması üçün. Qur'an-ı Kerimin müxtəlif yerlərində Allah göstəriş verir, müxtəlif hadisələrdə təvəssül eləyək, dua eləyək və həmin hadisələr müqabilində Allahdan kömək istəyək, yardım diləyək. Əhl-i Beytin tövsiyə elədiyi dualardan istifadə eləmək vasitəsi ilə böyük çətinliklərimizi həll eləyə bilərik. Məxsusən İmam Səccad əleyhissalamın çətinliklər qarşıya çıxanda, sıxıntılar qarşıya çıxanda elədiyi duanı tövsiyə olunur ki, bu çətin günlərdə əziz dindarlarımız oxusunlar. Səhifə-i Səccadiyyənin 7-ci duası ki, İmam Səccad əleyhissalamın bu cür vəziyyətlərdə elədiyi duadır ki, o duanın vasitəsi ilə Allahdan yardım diləyə bilərik. İmam o duada buyurur, Ya mən tuhallu bihi o qədəl məkarih və ya mən yəfsəu bihi həddüş şədaid. Buyurur, ey çətinliklərin düğününü açan Allah, bir çətinlik yaranıb və biz səndən istəyirik, öz ilahi qüdrətinlə bizim çətinliklərimizin düğününü açasan. Ay çıxılmaz hallarda yol açan Allah, çətin işlər sənin qüdrətinlə asanlaşır. Bu duanı çalışaq, bu çətin günlərdə oxuyaq, duanın vasitəsi ilə Allahdan kömək istəyək. Bu dua Səhifə-i Səccadiyyənin 7-ci duasıdır. Və bilək ki, bu bir hadisədir qarşıya çıxıb. Demirəm, çox kiçik bir hadisədir, amma çox da böyütməyək. Bir hadisədir qarşıya çıxıb, inşallah uzun bir zaman çəkməz həll olmağı. Allah bizim millətimizi, xalqımızı, möminlərimizi bu bəladan amanda saxlasın inşallah.